Herkese salamlar ve kanalıma tekrar hoş geldiniz. Bugünkü videoda üst makyajımı sizinle paylaşmak istedim ve sadece fabrikten olan məhsullardan istifadə edəcəyik. İlk evvel olarak makyajın altından istifadə etdiyim kremi sizinle paylaşmak istedim. Bu, Verbena seriyasına məxsus olan gündüz kremidir ve tərkibində SPF faktoru vardır. Çok yüngül teksturası vardır, tez əmilir ve benim fikrimcə bütün dəri tiplerine uyğun olacaqdır. Bugün biraz farklı giderek ilk evvel olarak kaşlarımı doldurmaqdan başlamaq istedim ve Fabrik'in belə bir güzel kaş kalemindən yararlanacağım. Özünüz de görürsünüz ki, üç bıçakları bir forması vardır bu kaş kaleminin. Çok düzgün renk tonları vardır ve özünüzü uygun olan rengi benim fikrimce 100% tapacaksınız bu seriyada. Eks tarafında rahat şotkası vardır ve bununla da kaşlarınızı istediğiniz formada darayabileceksiniz. Özünün üç bıçakları forması itibariyle siz kaşlarınızı doldurabilirsiniz veyahut da nazik kaş imitasyonlarını da çekebilirsiniz. Bugün size nümayiş etdirəcəyim makyaj benim fikrimce bütün hanımlara uygun olacaktır. Xüsusilə de makyajla yeni tanış olan hanımlarım uyğun olacaqdır. Eğer üniversitede yeni başlayırsınızsa, yeni makyajla tanış olursunuzsa, bugün istifadə edeceğim minimum məhsullar benim fikrimcə sizin çox faydanıza çatacaqdır. Həmçinin de hamısı fabrikdən olduğuna göre elbette ki münasib qiymətli olacaqdırlar. Bugün kaşlarımı doldurarken hiçbir kaş sabitleyici gildən yararlanmayacağım. Sadece kaş kaleminden istifadə edeceğim ben. Gördüğünüz gibi kaşlarımı hal-hazırda ben doldurdum ve doldurduktan sonra da tekrar darayırım ve bu şekilde kaşlarım soft şekilde görünecektir. Kaşlarımız artık hazırdır. Görürsünüz ki, yüz çizgileri necə də değişir. Keçid edirik artık tonalni kremi. Bu tonalni kremi mən o kadar çok sevirəm, o kadar çok valihəm ki, sizinle de paylaşmak istedim ve dəfələrlə de Instagram'da bu məhsulu sizinle paylaşmışam, bölüşmüşəm. Sözü gedən tonalni krem New Illusion adlanır ve benimki en açıq olan rəngidir. İndi kameradan sizi biraz açıq rəngdə görünür, düzdür. Əslində isə tam da benim dərimə uyğun olan bir rəngdədir. Ve görürsünüz ki, ağ rəngdədir, ama korkmağınıza ihtiyaç yoxdur. Ona dərinizde yaymağa başladıqdan sonra sizin dəriniz rənginə, dərinizin tonuna uyğunlaşmağa başlayır. Bəli, mən də ilk defa istifadə edərkən onun ağ rəngindən qorxmuşdum, amma daha sonra o qədər çox sevdim ki, mən bu məhsulu. Bu məhsul da bütün dəri tiplərinə uyğun olacağını düşündüyüm bir məhsuldur. Çox super bir məhsuldur. Həm barmaqlarınızın köməyi ilə, həm fırçanın, həmçinin də sponjun, süngərin köməyi ilə bu məhsulu yaya bilərsiniz. Mən bugün elə Fabrik'in öz fırçasından istifadə edərək bu məhsulu yayıram dərimə. Gördüğünüz kimi dərimdə yayıldıqca dərimin rəngini uyğunlaşmağa başlayır. Dərim biraz ağ görünür bugünkü videoda. Məsələ burasındadır ki, mən işıqlanmanı elə ayarlayıram ki, sırf üzüm işıqlanır. Ona görə də üzüm boynuma nisbətən daha açıq rəngdə görünür. Hər zaman bunu mənə yazırsınız. Mən özüm də bunun fərqindəyəm. Bundan da əlavə, bugün istifadə etdiyimiz kremimizin tərkibində SPF faktoru olduğuna görə kameralar təəssüflər olsun ki, SPF-i xoşlamırlar. Ona görə də üzüm boynuma nisbətən daha açıq rəngdə görünür, amma narahat olmayın, gündəlik həyatda belə açıq rəngdə görünməyəcəkdir. Çox gözəl bir finişi vardır bu tonalni kremin və dəriniz sağlam şəkildə görünəcəkdir bu məhsulu istifadə etdikdən sonra. Və mən heç bir kirşandan yararlanmıram. Çox yağlı dəriniz vardırsa, üstündən kirşanla da keçə bilərsiniz. Keçid edirik artıq növbəti məhsulumuza. Bu da sehirli bir gələn. Hatta mən deyə bilərəm. İki tərəfli bir qələmdir. Bir tərəfində açıq rəngi, digər tərəfində isə kontrolamaq üçün daha tün rəngi vardır. Bunu açıq rəngini siz konsiler olaraq da istifadə edə bilərsiniz. Mən bugün isə bu məhsul həm gözlərimdə, həmçinin də üzümdə istifadə edəcəyim. Gəlin ilk əvvəl gözlərdən başlayaq. Açıq rəngi bütün göz qapaqlarıma yayıram və daha sonra isə barmaqlarım vasitəsilə, barmaqlarımın köməyi ilə dağıdacağım. Çox gözəl bir məhsuldur bu. Qələm olmasından qorxmayın. O qədər gözəl yağlı teksturası vardır ki, çox rahat şəkildə yayılır. Gözlərimin iç hissəsinə də mən bu açıq rəngli tondan keçdim. Daha sonra isə tünd rəngli tonu götürürük və göz qapaqlarımızın kriz bölgəsinə həmin məhsulu əlavə edirik və bu hissəni də istəsəniz barmaqlarınızın köməyi ilə dağıda yaya bilərsiniz və yaxud da mənimki kimi bu videoda görəcəyiniz kimi fırçanın köməyi ilə də yaya dağıda bilərsiniz.
keçid edirik artıq olmazsa olmaz mənim makyajlarımın ən yaxın dostu olan qara qələmə. Fabrikin bu qara qələmini mən çox-çox sevirəm. Artıq, səhv etmirəmsə, 4-cü dəfədir ki, mən bu məhsul bitir və təkrar sifariş verirəm. Çox gözəl teksturası vardır, mat rəngdədir. Əgər yeni makyaj etməyə başlayırsınızsa və linerləri istifadə etməyə bacarmırsınızsa və yaxud da ümumiyyətlə mənimki kimi xoşlanmırsınızsa, o halda bu qələmlər sizin köməyinizə çatacaqdır. Mən qara rəng istifadə edirəm, çünki mənim fikrimcə, mənim özünüz də görürsünüz ki, saçlarımın rəngi tünd qəhvəyi rəngdədir və kontrastla bunu istəyim. Kontrast mənim görüntüm vardır. Ona görə də qara rəng mənə elə gəlir ki, mənə daha çox yaraşır. Amma siz istəsəniz, bu kolleksiyada, bu seriyada daha fərqli rənglər vardır. Daha dolğun rənglər vardır. Misal üçün, qəhvə rəngdən yararlana bilərsiniz və yaxud da çox gözəl bir göy rəng vardır orada, onu istifadə edə bilərsiniz. Və yaxud da mənimki kimi klassikanı sevirsinizsə, qara rəng sizin köməyinizi çatacaqdır. Həm üst göz qapağımın kibrik diplərinə, həmçinin də aşağı kibrik diplərimə də bu məhsulu keçirəm və daha sonra isə nazik fırçanın köməyi ilə bir az quyruğunu uzadıram. Gəldik çatdıq artıq kipriklərimizə və burada da Fabrikin çox-çox sevdiyim bir maskarasından, tuşundan yararlanıram. Bu tuşu da artıq neçənci dəfədir ki, sifariş verirəm. Çox gözəl kremovi teksturası vardır. Bəzi nilə tuşlar olur ki, Emos Marketdə əldə edirik, onları açırıq və artıq quru vəziyyətdə gəlmiş olurlar. Fabrikdə isə belə bir probleminiz olmayacaqdır. Aldığınız bütün tuşlar mən sizə garantiya edirəm ki, kremovi teksturada gələcəkdirlər və mən kremovi teksturada olan tuşları xoşlayıram. Onlarla işləmək mənim üçün çox rahat. İki qat mən tətbiq edirəm. İstəsəniz, üç qata tətbiq edə bilərsiniz. Yəni ki, qurumayacaqdır və yaxud da hörümçək ayağına bənzər görüntü yaratmayacaqdırlar sizdə. Mən gündəliyə uyğun olan bir makyaj bugün sizə təqdim etdiyim üçün sadəcə olaraq iki qat uyguladım. Hətta bir qatda belə mənim fikrimcə yaxşı həcim verəcəkdirlər. Ümumiyyətlə, bu tuş mənim fikrimcə Fabrikdə ən yaxşı həcim verən tuşdur. Gəldik çatdıq həmin o sehirli qələmimizi artıq üzümüzdə, yanaqlarımızda istifadə etməyə. Kontur rəngindən mən istifadə edirəm. Gördüyünüz kimi kiçik-kiçik nöqtələr qoyuram yanaqlarıma və konturlamamızı həyata keçirdirəm. Heç bir dediyim üzərə mən kirşandan istifadə etməmişəm. Amma hətta kirşan istifadə etsəniz belə kirşanın üzərindən belə bu məhsulu istifadə edə biləcəksiniz. Və burnuma da biraz keçirəm ki, çünki üzümdə belə deyək ağ ləkə kimi qalmasını istəmirəm burnumun. Birazcık konturlamasına ehtiyac olduğunu düşündüyümə görə biraz burnuma da keçdim, amma bu mərhələni atlaya da bilərsiniz. İstəsəniz, fırçanın köməklə də bu məhsulu yaya bilərsiniz. Mən isə bu səfər süngərdən köməklik alıram və gördüyünüz kimi necə də sağlam bir rəng bəxş edəcəkdir yanaqlarınıza və çox-çox təbii görünəcəkdir. İstər şəkillərdə, istər videolarda, istərsə də gündəlik həyatınızda. Keçid edirik artıq dodaqlara. Dodaqlar mərhələsində ilk olaraq mən bir qələmdən istifadə edəcəyim. Bu qələmi də çox sevirəm. Çox gözəl bir rəng tonu vardır. Neytral rəngdədir və mənim fikrimcə hər kəsə uyğun olacağını düşündüyüm bir rəngdir. Bu məhsulun rəngi elə bir rəngdədir ki, aşağıda infobox bölməsini mütləq şəkildə yoxlayın. Orada hamısının nömrələrini, artikullarını və linklərini sizin üçün saxlayacağam. Və bu məhsul elə bir rəngdir ki, istər çəhrayı rəngli dodaq boyaları ilə, istərsə nude dodaq boyaları ilə, hətta qırmızı rəngli dodaq boyalarınızla uyğun olacağını düşündüyüm bir rəngdir. Çünki sırf kontur rəngindədir. Dodaqlarımızın konturu artıq hazırdır. Növbəti addımımız isə dodaq boyasının istifadəsi olacaqdır. Bu seriyanın da mən Fabrikdə çox-çox xoşlayıram. Belə barxıtlı teksturaları vardır. Semi-mat mən adlandıra bilərəm mən bu teksturanı. Mat olmasından qorxmayın qətiyyən. Qətiyyən dodaqlarınızı qurutmayacaqdır. Amma çox-çox quru dodaqlarınız vardırsa, altdan siz hər hansısa bir balzamdan istifadə edə bilərsiniz. Məndəkinin rəngini də gözünüzdə görə bilərsiniz ki, çox gözəl bir belə persikovu, şaftalı tonlu bir nöd rəngidir. Aşağıda dediyim üzərə artikullarının nömrələrini sizin üçün saxlayacağım, qeyd edəcəm. Mütləq və mütləq məlumat bölməsini, məlumat boksunu, qutusunu yoxlayın. Gördüyünüz kimi çox gözəl bir şaftalı rəngli nude rəngimiz var idi və sürpriz bir addım həyata keçirdirəm. Həmin məhz bugünkü makyajımda istifadə etdiyim dodaq boyasını yanaqlarıma da tətbiq edirəm.
Bəli, bəli, səhv eşitmədiniz. Biz dodaq boyasını yanaqlarımızda istifadə edirik ənlik əvəzinə. İnanılmaz dərəcədə gözəl görünür yanaqlarda. Fabrikdə əgər axtarsanız başqa ənliklər də vardır, amma mən məhz belə şəkildə istifadə etməyi çox xoşlayıram bu dodaq boyasını, çünki yanaqlarda da özünü yaxşı aparır. Və sürpriz bir addım həyata keçirdəcəyim bugünkü videomuzda Fabrikdə mənim qırmızı dodaq boyam və qələmim də vardır və həmin bayaqki istifadə etdiyimiz nude dodaq boyasını silirəm və gecəyə uyğunlaşdırıram. İstəyirsinizsə əgər makyajını randomlu şəkildə harasa dəvət olunmuşsunuz və yaxud da universitetdən çıxdıqdan sonra dostlarınızla eləməyə gedirsiniz, o halda sizin köməyinizə qırmızı dodaq boyaları çatacaqdır. Çantanızı atırsınız və harasa dəvət olunmuşsunuz randomlu şəkildə, gözləmədiyiniz bir anda çıxardırsınız qırmızı dodaq boyasınızı, tətbiq edirsiniz və artıq vuala, siz dəvət olunduğunuz yerə getməyə hazırsınız. Bu qırmızı dodaq boyasına, qırmızı dodaq qələminə mən valeh olmuşam. Çox gözəl tonları vardır. Neytral rəngdədirlər deyə bilərəm. Nə çox isti alt tonludurlar, nə də ki çox soyuq alt tonludurlar. Hər kəsə uyğun olacağını düşündüyüm bir rəngdədirlər. Tək-təkliyində dodaq qələmi belə sizə kifayət edəcəkdir. Amma mən bu günləri biraz daha fərqli nüanslarla paylaşmaq istədiyimə görə dodaqlar üçün nəzərdə tutulmuş belə bir gözəl mat dodaq boyası, maye dodaq boyasını tətbiq etməyi düşünürəm. Bu maye dodaq boyasını artıq ikinci dəfədir gəldə edirəm. Bu artıq əməli başlı mat dodaq boyasıdır sözündə özü. Burada artıq qurutma edə bilər dodaqlarınızı. Ona görə də məsləhət görərdim ki, altdan yaxşıca bir balzamdan faydalanasınız. Əgər dodaqlarınız çox qurudursa əlbəttə ki. Çox gözəl bir nasition belə dolğun qırmızı rəngi vardır və qırmızı dodaq boyasını çəkdikdən sonra, istifadə etdikdən sonra artıq insan özünü biraz daha belə deyək, cazibədar hiss edir mən hətta deyərdim. Və sizdən bir sual soruşmaq istəyirəm. Sizin fikrincə mənə nude dodaq boyalarım çox yaraşır, yoxsa qırmızı dodaq boyaları? Rənglər bölməsində yazmağı unutmayın. Mənim fikrimcə, mənim vnişt sistemlə, mənim kontrastla, görüntümlə qırmızı rənglər və yaxud da daha dolğun rənglər daha çox yaraşır mənə. Sizin fikriniz də mənim üçün əlbəttə ki, çox maraqlıdır. Və vuala, makyajımız artıq hazırdır. Minimum məhsullardan yararlanaraq belə bir gözəl makyaj həyata keçirdik və mənim fikrimcə dərimiz də çox-çox sağlam görünür. Ümid edirəm sizə faydalı olmuşdur. Bəyəndinizsə like etməyi və kanalıma abunə olmağı unutmayın. Gələcək səfərki videolarda görüşənə dək sağ olun, sağlıqla və gözəllikdə qalın.